Xəbərə keçməmişdən öncə sizlərdən xahiş olunur, kanalımıza abunə olun, bu videonu bəyənin və şərh yazın. Dövlət büdcəsindən maliyyələşdirilən sahələrdə çalışan işçilərin maaşları artırıldı. Dövlət büdcəsindən maliyyələşdirilən sahələrdə çalışan işçilərin vahid tarif cədvəli ilə müəyyən edilmiş aylıq tarif vəzifə maaşlarının yeni məbləği müəyyənləşdirilib. Mətbuatas xəbər verir ki, Nazirlər Kabineti bununla bağlı müvafiq qərar verib. Qərara əsasən, dövlət büdcəsində maliyyələşdirilən sahələrdə çalışan işçilərin əməyinin ödənilməsinin vahid tarif cədvəli 2022-ci il yanvarın 1-dən aşağıdakı kimi olacaq.